Bakı şəhərində polis əməkdaşları tərəfindən narkotik vasitə və psixotrop maddələrin onlayn satışı ilə məşğul olan şəxslərin aşkar edilərək məsuliyyətə cəlb edilmələri istiqamətində geniş miqyaslı əməliyyatlar həyata keçirilib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə əməliyyatlar paytaxtın Xətai, Nizami, Suraxanı və Xəzər rayonlarında baş tutub. Belə ki, Xətai rayon polis idarəsinin əməkdaşları tərəfindən rayon ərazisində, eləcə də paytaxtın digər rayonlarında, o cümlədən sosial şəbəkələrdə küllü miqdarda psixotrop maddə olan Fati, Şuşa adlanan metamfetamin, həmçinin narkotik vasitə olan heroinin satışı ilə məşğul olan şəxslərin saxlanılması istiqamətində əməliyyat tədbiri həyata keçirilib. Əvvəlcə sosial şəbəkələrdə yayılan görüntülər əsasında binaların bloklarında Şuşə, yəni metamfetamin satan paytaxt sakini Qədim Manafov və sahib Mustafayev saxlanılıb. Onların üzərinə baxış keçirilən zaman küllü miqdarda metamfetamin, elektron tərəzi və onlayn narkotik satışda istifadə olunan bank kartları aşkar edilib. Xətai rayon polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən daha bir əməliyyat zamanı sosial şəbəkələrdə narkotik vasitələrin satışı ilə məşğul olan əvvəllər məhkum olunmuş Hüseyn Orucov saxlanılıb. Onun üzərindən və Suraxanı rayonundakı evindən 50 büküm satış üçün qablaşdırılan metamfetamin, 2 ədəd elektron tərəzi, 1 kg 430 gram heroin və xeyli sayda bank kartları aşkar edilib. Davam etdirilən əməliyyat zamanı müəyyən edilib ki, Hüseyn Orucov narkotik vasitələri Rafael adlı şəxsdən alıb. Həmin şəxs Abşeron rayon sakini Rafael Zeynalov da Xətai rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Onun Xırdalan şəhərindəki mənzilinə baxış zamanı 2 kg 430 gram heroin, 350 gram tiryək, 100 büküm satış üçün qablaşdırılan metamfetamin, 2 ədəd elektron tərəzi, 1 ədəd Colt markalı tapança və 2 ədəd həmin silaha aid sandıqça, 16 ədəd patron, 1 ədəd uzaq görmə cihazı və onlayn narkotik satışı zamanı istifadə olunan bank kartları aşkar edilib. Rafael Zeynalov ifadəsində sosial şəbəkələr vasitəsilə tanış olduğu və xarici ölkələrdən birində yaşayan şəxsin vasitəçiliyi ilə narkotik vasitələrin satışını həyata keçirdiyini etiraf edib. Xətai rayon polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən daha bir əməliyyat zamanı paytaxt sakinləri, əvvəllər məhkum olunmuş Ceyhun Cəfərzadə və Rəşid Əliyev saxlanılıb. Bu şəxslər əsasən Sabunçu və Lökbatan qəsəbələrində psixotrop maddə olan metamfetamin, eləcə də digər narkotik tərkibli maddələrin satışını həyata keçiriblər. Ceyhun Cəfərzadənin ətrafında keçirilən əməliyyat tədbiri zamanı müəyyən edilib ki, o taksi şirkətlərindən birində qeydiyyatdan keçərək taksi fəaliyyəti görüntüsü yaratmaqla elə idarə etdiyi avtomobildə Fati və Şuşənin satışına həyata keçirib. Onun nəqliyyat vasitəsinə baxış keçirilən zaman küllü miqdarda heroin və metamfetamin, 1 ədəd elektron tərəzi aşkar olunub. Rəşid Əliyevdən isə ümumilikdə 1 kg 335 gram metamfetamin, heroin, eləcə də satışı qadağan olunan metadon və tramadol həbləri aşkar olunub. Rəşid Əliyev də ifadəsində Ceyhun Cəfərzadə ilə birlikdə narkotik vasitələrin satışı ilə məşğul olduğunu bildirib. Bu əməliyyatlar zamanı Xətai rayon polis idarəsi tərəfindən ümumilikdə 6 kilogramdan artıq heroin və metamfetamin qanunsuz dövriyyədən çıxarılıb. Analoji tədbirlər Suraxanı rayon polis idarəsinin əməkdaşları tərəfindən də rayonun Əmircan qəsəbəsində həyata keçirilib. Əməliyyat zamanı qeyd edilən qəsəbədə narkotik vasitə və psixotrop maddələrin satışı ilə məşğul olan 7 nəfər saxlanılıb. Faktla bağlı Xətai, Nizami, Suraxanı və Xəzər rayon polis idarələrində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb və adları sadalanan şəxslər tutularaq istintaqa cəlb olunub. Cinayət işləri üzrə zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.